Yaxşı olur, elə sual verirəm. Özüm yaşayasam mı orada gedib? Yaşamayanda nəyə yiyəcəm? Bir də sahiblə göz göz oturasın. Dağların ətirli çiçəklərinin təravətini özündə cəmləyən təbii arbalını sizə təklif edirik. Təbiətin insanlara bəxş etdiyi bu möcüzəvi məhsul əldə etmək üçün ekranda gördüyünüz nömrə ilə əlaqə saxlamağınız kifayətdir. Mən Orucova Elza Rüstəm qızı. Kəlbəcər rayonunun Qamışlı kəndi. İndi gələn bu rayonunun Xoyli kəndində. Kəlbəcər yaxşı qızıl yataqlar var, yaxşı mərmər yataqlar var, yaxşı mineral malizə suları var, yaxşı yaylaqlar var. Orada mənim çoxlu yurtlarım var. Bəzirgan bulağı var, Alagöllər yaylağı, Uğur yaylağı, Məmməd Ölən yaylağı, Çelin başı, Qaragöl, Həmzə çimən, oranın hamısında mənim yurtlarım var. Yayda gedir diyor, qışda da elə bil ki, dağ var yerdə də, o vaxt yoldaşım gətirdi heyvanımızı arana. 20 neçə ildir burada və bir belə yaşı mən harada keçmişim, yaylaqlarda keçmişim. Kəlbəcərdən necə olacaq, elə dedilər, cəmaat üçdən çıxır, gedir. Bizim də ailə uşaq çoxdur. Yoldaşım da həmişə heyvanı gətirirdi Qarabağa. Gətirdi, cəmaat elə yüzdən qaçırdı. Heyvanı burada qoyub, qaydanda. Dedim, körpə uşaqlarımız var. Yoldaşıma dedim, elə biz qaçsaq yaxşıdır. Uşaqlarım gəlirlər. Biz də göçə yolunun ağzında heyvanımızı binədə saxlayırıq. Oruçların binəsi deyirdilər. Biz orada saxlayırdıq heyvanımızı, amma kənddə də yaşayış yerimiz var. Də qalmışın özündə. Elə yoldaşım gəldi, belə qaça-qaça düşürdü də. Biz də oradan yığıldıq, heyvanımızı da gətirdik orada. Uşağı da yığdıq maşına ilə gəldik, bizlə bərabər də elə cəmaat qaça-qaça düşdü. Gəldik Daşkəsənin Zəli kəndində, o vaxtı İraq üzrən erməni təzə çıxmışdı. Gəldik həmən kənddə evlərə yığıldıq. Bizdən qabaq da gələn vardı. Çox yerdən gələn vardı. Qanlı kənddən, zaddan gələn vardı. Gəldik orada. Neçə il orada çox qaldıq. Orada çox qaldıq. Sonradan yoldaşım üzr istəyirəm. Böyrəkdən operasiya oldu. Yoldaşım rəhmətə getdi. Mən də nəsə orada dura bilmədim. Oradan oğluma dedim, get Gəncədən zaddan ev al, qoy gedək, mən burada dura bilmirəm. Torpaq aldı, ondan sonra da elə öz ələməyimizlə oğlum gəldi, ev tikdi, mən qoydu içinə, özlərdə, nə bilim, heyvanla, zadla, yataqlarda. Günüz o televizorun qabağından heç durmamışam. Heç deyirəm ki, heç bircə dəfə kəndi görəm. Vətən nətər ağıldan çıxartmaq olar. Ən qabağa köç gedəndə Bəzirgan bulağında düşürdük. O su ilə içirdik, üzümüzü, zadımızı yiyirdik. Ondan sonra gedirdik, yurda düşürdük. Yaxşı ala çiçək. Arda quzu kəsilirdi, simavar qaynayırdım. Toy mağarı kimi mağar tikilirdi. Elə belə mağar tikilmirdi. Hə. Orada hələ günlərdən düşür yadıma. Hər vaxt düşür yadıma. Yoldaşım Qarabağdan deyirdi ki, gəlirəm. Alaçığı tik. Şofirlər hamısı xətirimiz istəyirdi. Odunu deyirdilər. Gedirdik, düşürdük. Heyvan da qoyurdu. Samavar qaynadırdıq, mağarı tikirdik, kebab başlayırdı, yoldaşım sürünü tökürdü alaçın qapısına. Burada bilmirlər ki, mən nə təhəriyyə, hansı yerin qızı olmuşam, nə təhəri yaşamışam, onu bilən yoxdur. Ona görə də mənim sözümü eşitmir bu geran boyun, bu işıq idarəsi. Amma
Bizim sözümüz həməşə keçib oğul. Həməşə keçib. Mənim atam da tanınmış oldu. Əmim də tanınmış oldu. Biz şair övladı olmuşuq. Mənim atam Rüstəm şair olub. Rüstəm Zal. Zal şair olub. Onunla qardaşlarım şair olub. Ölənizə rəhmət. Qardaşlarım burada idi. Biri də xəstədir, Gəncədədir. Axırıncı qardaşım. Axırıncı dəndə var, ayrısı da var. İmtas doğma qardaşım. Bir dənə qalıb, o da xəstədir. Eləmi vətən yaxşıdır, köhnə kətən yaxşıdır. Gəzməyə qərib elə, ölkə, ölməyə vətən yaxşıdır. Dağlar marala qaldı, otu sarala qaldı. Sərin bulaq göçəmən, o da marala qaldı. Heç bilmədik kimə qaldı. Mənim birinci heç kimlə nasıl işim olmuş. Kimsə mənim nə işim açıra. Bələdiyyəmizdir, Sovet sədrimizdir, hamısı sağ olsunlar, məni eşidiblər. Ayrı da qonşuluqda da hamı mənim xətirimi istəyib. Hamı istəyib, belə pislik görməmiş. Səhərə işıqlaşmışdı, gecə gəlinə çağırıb deyiblər ki, Kəlbəcər müharibə dayandı, Kəlbəcər çıxdı. Gördüm, gəlinim yürüdü mənim otağıma. Dedi Elzan xala, Kəlbəcər çıxıb. Mən heç üzr istəyirəm, heç qeynə də bilmədim. Elə çığıra-çığıra çıxdım. Sevindim. Ən qabağa mən prezidentimiz İlham Əliyevə təşəkkür edirəm. Sağ olsun, torpaqlarımızı aldı. Çox sağ olsun. Ondan sonra da şəhidlərimizə Allahdan rəhm diləyirəm, rəhmət diləyirəm. Qaliblərimizə can sağlığı. Şəhidlər anasına qabağında baş əyirəm. Hamısı bizim balamızdır. Hamısı bizim balamızdır. Hamısı bizdən gedir. O gün olmaz ki, o televizyon qabağında, o şahidlər oraya gələndə mən ağlamayım. Amma bircə ehtimal, keşkəm mənim sözümü eşidən ola. O saldatlarımız bir dənə dığa gətirən mənim əlimə verir. Bizim əsirlərimizə nə zulüm verirlər? Kəlbəcərin adlı sanlı oğlanlarına nə zulüm verirlər? Ata yurdum bu taydadır. Gedəcəm qardaşlarım yurdunu ziyarət eləyəm. Biləm də yurt qalıb, tarihinə qalıb. Ondan sonra gedəcəm, məzarlarımız qalıbsa, onu ziyarət eləyəm. Atamın, qardaşım olanları. Qardaşım oğlunun biri şahid olub, böyük qardaşımın oğlu Xəllov imam verdi. Qaynımın iki oğlu şahid olub. Qaynlarımın hərəsinin bir oğlu şahid olub, birinci müharibədir. Gedim onu ziyarət eləyəcəm. Ondan sonra nə bilim, zaman kimisinin, burada bir dənə taksi şoförünün başını yozacağım. Deyəcəm elə yaxın yerdir ki, bizim dağımız çox yaxın yerdir. Gəl məni aparın ora. Gedəcək, amma çatası yerdə elə çox. Elə deyəcəm, bu saat çatırıq, bu saat çatırıq. Ən birinci bəzirgən bulanla su içəcəm. Ondan gedib yurtlarımı. Bir ildə, bax, bu yurtda biraz cığlanırdısa, mənim üzr istəyirəm. Yoldaşım o biri yurda köçürdü. O biri yurda köçürdü. Ala çiçək. Bax, belə əgər bunlar gedib oranı görsə, hiç gəlməyəcəklər. Neyəcəm gəlməyək? Xılıb o çiçəklərin içində qalacaqlər. Bir yerdə ki, şahid qanı tökülər. Orada getmək olmaz. Gəlsinlər, gedək. Torpağımıza. Orada da gələnimiz öldü, qalanımıza da der. Bülbüləm, gülə bəndəm. Qürbətəm, qərib evdə. Ay qohum, bir şirin dilə bəndəm. Bircə şirin, bir tükün istəyəm, məni qurdalar.